bu gün Azərbaycanda dinlərdən başqa həmin dinləri daşıyan ölkələrin ideologiyası yaymağa çalışılır. Yəni bir müddət öncə istər Suriyada baş verənlər nəticəsində gördük Azərbaycandan ora gedənləri. Yəni bunların hamısı bu vətənin övladları idi, bu torpağın övladları idi və heç kimin ağlına gəlməzdi ki, belə bir şey ola bilər. Və bu gün üzü belə deyək ki, İrandan bura dini öyrənməyə gedib, İslamı öyrənməyə gedib İrandan bura hansısa bir təriqətin, məhzəbin ideologiyasını və bir millətin siyasi ideologiyasını gətirib din adı ilə bizə sırayan insanları biz gördükcə biz ümumiyyətlə öz fikirlərimizi artıq düşündük ki, vaxtıdır. Yəni yaymağın vaxtıdır. Nəyə görə? Çünki birinci növbədə insan dindən də öncə, mənim fikrimcə, bu mənim subyektiv fikrimdir, dindən də öncə öz millətçiliyinin, öz dövlətinin mənafeyini gözləməlidir. İkinci növbədə artıq, çünki bir dində, bir dövlətdə bir neçə din ola bilər. Amma bir dövlətdə bir neçə millətin ideologiyasını, bir neçə ayrı-ayrı dövlətlərin ideologiyasını təmsil edən şəxslərin olması bu təhlükəlidir. Bugün Azərbaycanda ilahiyyatçılar, mən qulaq asıram, danışırlar ki, İslam gözəldir, İslamın belə bir şeyləri yoxdur, terorizmə qarşıdır falan. Mən başa düşürəm onları, mən onları dəstəkləyirəm, aydın məsələdir. Amma bir şey var, axı praktikada bu belə deyil. Praktikada dinlər arasında, ümumiyyətlə, inkvizisiyanın vaxtı ilə, məsəl üçün, xristianlıq keçdi bir zamanlar, artıq bitirdi bu radikallığı, amma hələ İslam bu günlərdə keçirdir bunu. Bugün əgər biz ayıq olmasaq, sayıq olmasaq, din artıq özü ilə bir yerdə gətirdiyi ideologiyaları dövlətçiliyimiz mənafeyinə böyük bir zərbə vuracaq. Zahim bəy, sualı daha konkret və qısa qoyaq. Ümumiyyətlə, niyə belə düşünürsünüz sizin düşüncədə olanlar, ümumiyyətlə, sizinlə eyni statusda olan insanlara bugün din, Allah lazım deyil? Niyəsini deyim? Təsəvvür edin ki, 20 nəfər gənc oğlan götürək, oğlanlar üçün gənclər götürək, fərq eləmir. Qadınlı, qızlı. 20 nəfər dini düşüncəli insan götürək. Bunların bir yerdə hər hansı bir konferansı, hər hansı bir seminarı və ya hər hansı bir toplantını təşkil edək. Nəticə ortaya nə çıxacaq? Ateist düşüncəli insanların düşüncəsində artıq bu toplantının məqsədi olaraq, yəni sonuc olaraq nə çıxacaq ortaya? Hər hansı bir elmi araşdırmanı müzakirə etmək, hər hansı bir layihəni müzakirə etmək, hər hansı bir xeyriyyə kampaniyasının təşkili və yaxud da ki, hər hansı bir kənddə, hər hansı bir rayonda, ucqar yerlərdə bir elmi belə deyək ki, işlərin görülməsi, kitabların paylanılması, bu şeylərdən söhbət gedəcək. Amma 20 nəfər, gəlin, dindar düşüncəli, radikal dindar düşüncəli, hətta deyərdim ki, bir yerə qoysaq düşüncəli, ona kənardan qulaq asaq. Söhbətlər nədən olacaq? Filan ölkədə filan ağay, filan tullah məsəl üçün filan sözü dedi. Bu ağanın dediyini filan başqa bir ölkədə, filan təriqətin başçısı, filan tullah təsdiq eləmədi. Hə, burada ortaya nə çıxır? Başlayacaqlar, Quran qoyacaqlar qabaqlarına, səhərdən axşama oxuyacaqlar, bu nəticə çıxardacaqlar, bu nəticə çıxardacaqlar. Maksimum nəticə çıxardacaqları bu insanların irəli gedəcəyi yer bir axunda müraciət etmək, bir ilahiyyatçıya müraciət etmək olacaq.